Azərbaycanın Ankara'daki səfirliyi, Türkiye Milli Müdafiye Nazirliği ve Bakı Şehir İcra Hakimiyyatının teşkilatçılığı ile Vətən Savaşı Tarixi Şəxsiyyət Amili kitabı Türkiye'de təqdim olundu. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin Şanlı Zəfərimizdeki roluna həsr edilən kitabın təqdimat mərasimi Türkiye Prezident Administrasiyasının Millet Kitabxanasında keçirildi. Mərasim iştirakçıları əvvəlcə foto sərgi ilə tanış oldular. Sərgi Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Vətən müharibəsində qazanılan böyük qələbəyə həsr olunmuşdu. Təqdimat mərasimində Azərbaycanın Ankara'daki səfiri Rəşad Məmmədov Anadolu Türkçəsində nəfis tərtibatda çap edilən kitab haqqında məlumat verdi. Tədbirdə çıxış edənlər Prezident İlham Əliyevin liderlik xüsusiyyətləri, Ali Başkomandan kimi nümayiş etdirdiyi qətiyyətli mövqeyi haqqında danışdılar. Müharibənin həlledici məqamlarında belə milli tarixi abidələrimizə qayğı ilə yanaşdığını qeyd etdilər. Mən Cənab Prezidentə məruzə üçün topladım bütün sənədləri və gəldim. Və təbii ki, hərbiçi kimi məruzə edirəm ki, bu qədər topla mərmi atılacaq, belə vurulacaq, belə vurulacaq dedi, onların qoy hamısını kənara. Şuşa bizim şəhərdir, kimi vurursa. Yığışdır və ancaq əməliyyat keçirdiyisiniz yüngül silahla bir dənə qədimi binaya, tarixi binaya ziyan dəyməməlidir və əməliyyat keçirildi, xüsusi təyinatlı özəl qüvvətlər Şuşanı azad etdi. Türkiyənin 44 günlük vətən müharibəsi zamanı Azərbaycana verdiyi dəstək minnətdarlıq hissi ilə qeyd edildi. Silahlı qüvvələrimizin zərurət yarandıqda tək millət, tək ordu düsturu ilə hərəkət etdikləri vurgulandı. Bir arada biz Azərbaycan, Türkiye, efendim, bir millet diyoruz. Hatta bunun ötesinde de tek ordu, tek güç, tek yumruk. Dolayısıyla herhangi birimize herhangi bir hadise olursa, bir risk, tehdit, tehlike olursa biz bir yumruk halinde, tek yürek halinde buna karşı koymaya hazırız. Tədbir iştirakçıları yeni nəşrin işıq üzü görməsini vətən müharibəsilə bağlı həqiqətlərin dünya ictimaiyyətinə və gələcək nəsillərə çatdırılması baxımından mühüm hadisə kimi qiymətləndirdilər. Kitabın deməli, ən böyük əhəmiyyət ondan ibarət ki, hər bir bölməni, sahəni bilavasitə prosesin iştirakçısı olmuş şəxslər və yaxud da ki, konkret olaraq sahələrə rəhbərlik eləmiş şəxslərin özünün müəllifliyi olduğu məqalələrdən ibarətdir. Təqdimat mərasimi konsert proqramı ilə davam etdi. Tarixi yazmaq, tarixi yaratmaq qədər mühümdür deyib Ulu Öndər Mustafa Kemal Atatürk. Bugün təqdimatı keçirilən Vətən Müharibəsi Tarixi Şəxsiyyət Amili adlı kitab Qarabağ müharibəsindəki qəhrəmanlıq səyalnaməsinin bütün dünyaya, gələcək nəsillərə çatdırılmasında mühüm rol oynayacaq. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara.